Fələstinli qaçqın Mahmud Mosley Qəzada davam edən müharibə fonunda yaranan yanacaq qıtlığına özünə məxsus həll yolu tapıb. O, plastik tullantıları benzinə çevirir. Məndə ideya yarandı. Şükürlər olsun ki, plastiki benzinə çevirə bildik. Bu üsula neft məhsullarının kəskin qıtlığı səbəbindən əl atmağa məcbur olduq. 35 yaşlı Mahmud Qəzzanın şimalındakı Beyt Hanundan Beyt Lahiyyə köçürülüb və hazırda İsrail sərhədləri yaxınlığındakı bölgədə işləyir. O, özünün və ona kömək edən 10 işçinin ailəsini dolandırmaq üçün bombardımanlara dözmək məcburiyyətindədir. Biz sərhəd zonasında işləyirik. Burada bizi hər tərəfdən təhlükə gözləyir. Birincisi bombardıman, ikincisi yanğın təhlükəsi, üçüncüsü isə xəstəliklər. Bütün bunlar qaçılmazdır. Allah ümidinə sığınırıq. Onlar dağılmış binalardan plastik əşyaları və ətrafa səpələnmiş zibilləri toplayırlar. Daha sonra həmin tullantıların yanacağa çevrilməsi prosesi başlayır. Dağılmış yerlərdən plastik yığıb gətirmək üçün uzaq məsafələrə piyada getməli oluruq. Bəzən qorxuram. Yanacaq əldə edə bilmək üçün səhər saat 6-dan gün batana dək plastik toplayıram. Saatlarla çəkilən əziyyətin sonunda Mahmud və onun komandası gündə təxminən 50-60 litr yanacaq istehsal edirlər. Əldə olunan yanacağın litri 9,3 dollara satılır. Hər şey dağılıb, yanacaq doldurma məntəqələri də qalmayıb. Biz bura təhlükələrdən keçərək, başqa yerlərdən daha ucuz olan 1 litr yanacaq almaq üçün uzun yol qət edirik. Qəzzada silah səsləri hələ ki kəsilmir. Bu o deməkdir ki, Mahmud və onun komandası hələ bir müddət təhlükəli şəraitdə işləməli olacaq.